Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanın sabiq baş naziri Suret Hüseynov İstanbul'da müalicə olunduğu xəstəxanada vəfat edib. Bu barədə APA-ya yaxınları bildirib. Əldə olunan məlumata əsasən uzun süren xəstəlikdən sonra mərhumun mədəsində deşilmə yaranıb və bu səbəbdən başlayan qanaxma nəticəsində o həyatını itirib. Allah rəhmət eləsin.